Bismillahirrahmanirrahim. İmam-ı Zaman əleyhissalamın mövludu münasibəti ilə bütün müsəlmanları təbrik edirəm. İmamla dost olmaq bizim vəzifəmizdir. İmamı sevmək bizim vəzifəmizdir. Şura surəsinin 23-cü ayəsində Allah-u Teala Əhl-i Beytə məhəbbəti bizə vacib eləyib. Əhl-i Beytə məhəbbət və məvəddət Allah Teala tərəfindən bizə vacib etmişdir. İmam Zaman əleyhissalamla dost olmağın yolları barəsində qısa şəkildə bir neçə kəlmə danışa bilər. İmamla dost olmağın yollarından biri budur ki, gərək əməllərimiz imamın əməllərinə bənzəsin. Yəni nə? Yəni ən acı vacibləri vaxtında yerinə yetirək. Günahlardan uzaq ol. Günahdan uzaq olmaq mühüm məsələ. Ayətullah Behçətdən soruşdular ki, o hansı əməldir ki, bizi imama yaxınlaşdırır? Ayətullah Behçət buyurdu ki, günahdan uzaq olun. Bəli, insanı imamından uzaq edən əsas amillərdən biri günahdır. Onun müqabilində insanı imamına yaxınlaşdıran əsas amillərdən biri istiğfardır, günahdan tövbə eləməkdir. Günahı eləyəndən sonra bağışlanmaq diləmək. Bəzi əməllər həqiqətən çox sadə əməllərdir. Yəni bəzən biz düşünürük ki, müəyyən çətin zikirlər, çillələr tutmaqla özümüzü imama yaxınlaşdırmalıyıq. Amma biz bunu bilməliyik ki, məsələ yalnız bundan ibarət deyil. Bəzən elə sadə əməl var ki, biz ondan qəflət edirik. Halbuki o sadə əməlin özü bizi imama yaxınlaşdıran, bizi imamla dost edən əsas əməllərdəndir. Məsələn, yanımızda olan valideynlər, ətrafımızda olan əzizlərimiz, valideynlərimiz, ata-anaya xidmət eləməkdir ki, bizi imama yaxınlaşdıran əsas amillərdən. İnsan hətta bəzən bir dənə təbəssüm eləməklə atasına, anasına bir təbəssüm eləməklə özünü imama dost edə bilər. Bəli, imamla dost olmaq üçün günahı tərk eləmək, imamla dost olmaq üçün valideynlərin xidmətində durmaq. Bu kimi sadə işlər bizi imamla dost edə bilər. Günah məsələsi çox mühüm məsələ. Günahdır ki, bizi imamdan uzaqlaşdırır. Nə qədər günahımız çox olarsa, İmam Zaman əleyhissalamla fasiləmiz bir o qədər çox olacaq. Mühüm məsələlərdən biri budur ki, biz öz rəftarımızı, əməllərimizi kontrol eləyək, məhdəvi əxlaqa sahib olaq. Böyüklərimiz günah mövzusunda iki dənə şeyə daha çox əhəmiyyət verməyi bizdən istəyiblər. Bir, dilimizi kontrol eləyək, kimi gəldi acılamayaq, kimə gəldi töhmət vurmayaq, böhtan atmayaq, nalayiq sözlər deməyək. İkincisi də haqqunasdır. İstər maddi olsun, istər mənəvi olsun. Əgər üzərimizdə, boynumuzda haqqunnas olacaqsa, hər nə qədər zikirlər deyək, ibadətlər edək, bizi imama yaxınlaşdırmayacaq. Nə qədər boynumuzda haqqunnas olacaqsa, İmam Zaman əleyhissalam bizlə dost olmayacaq. Xülasə, günah mövzusuna, xüsusən dilimizə, gözümüzə, qulağımıza diqqət eləməklə, o cümlədən haqqunnas mövzularına diqqət eləməklə biz özümüzü İmam Zamanla dost edə bilərik. Zaman əleyhissalamla dost olmağın ikinci yolu bundan ibarətdir ki, hər bir vasitə ilə imamı yad edək. Həm özümüzə, həm digərlərinə İmam Zaman əleyhissalamı təbliğ edək. Ayətullah Misbahdan nəql olunur ki, buyurardı, kitablarınızın, dəftərlərinizin arasında İmam Zaman əleyhissalamın adını yazın. Ayətullah Cəvadidən nəql olunur ki, buyurur, bir gün ustadımın dəftərini götürdüm, baxım görüm ki, mətləbləri necə xülasə eləmək olar, ondan öyrənim. Gördüm, çox təəccüb elədim. Gördüm ki, hər bir səhifənin başında ustadım bir Bismillah yazıb, bir də yazıb Əssəlamu aleykə ya sahibəz zaman. Bəli, böyüklərin həyatına baxanda görürük ki, İmam Zaman əleyhissalamın adı, yadı, zikri misilsiz təsirlərə malik. Biz də hər nə yolla olursa olsun, imamı xatırlayaq. Məsələn, bir nəfər maşınına bir dənə Əssəlamu aleykə ya sahibəz zaman yazısı yapışdırar. Evindən imamı xatırlayacaq bir şəkil, lövhə asa bilər. Və ya bugün sosial şəbəkələrin özü təbliğat üçün çox mühüm vasitələrdəndir. Sosial şəbəkələrdə hər nə qədər bacarırıq, İmam Zaman əleyhissalamı təbliğ edir. Bütün bu işlər İmam Zaman əleyhissalamın nəzərini cəlb eləməkdən ötürü, imamla dost olmaqdan ötürü təsirli vasitələr. İmamla dost olmağın digər amillərindən biri məhdəvi məclislərin təşkilidir. İmam Zaman əleyhissalama bağlı olan məclislərin təşkilidir. Həftədə bir dəfə, ya 2 həftədə bir dəfə, ya ayda bir dəfə, hətta 3 ayda bir dəfə
İmam Zaman əleyhissalamın adına məclislər təşkil edək. İmam Zaman əleyhissalamdan söhbətlər edək. İmamın adını diri saxlayaq. Əgər məclislər təşkil edə bilmiriksə, İmam Zaman əleyhissalamın adına təşkil olunan məclislərdə iştirak edək. Bütün bu işlər imamla dostluğu qüvvətləndirən amillərdəndir. İmam Zaman əleyhissalamla dostluğu möhkəmlədən amillərdən biri də imama hədiyyə verməkdir. Yaxşı, biz imama hansı formada hədiyyə verə bilərik? İstər maddi formada olsun, istər mənəvi formada olsun. Bütün bu işlər səbəb olur ki, bizim İmam Zaman əleyhissalamla rabitəmiz çoxalsın. Ümumi qayda budur ki, hədiyyə vermək dostluğu möhkəmlədir. Məsələn, hər hansısa bir xeyir işi görürəm, niyyətim budur ki, bunu İmam Zamana hədiyyə edirəm. Və yaxud da insan eləyə bilər, bütün müstəhəb işlərini niyyət eləsin ki, bunların hamısını İmam Zamana hədiyyə edirəm. Bu həm dostluğu artırır, həm də insanın həyatında özünə məxsus təsirləri qoyur. İmam Zaman əleyhissalamla dostluğu möhkəmlədən amillərdən biri də maddi gəlir məsələsidir. Yəni maddi gəlirlərlə imamla rabitə qurmaq. Məsələn, insan öz qazancının bir hissəsini imama məxsus eləyə bilər. Hədisdə buyurulur ki, imamın yolunda bir dirhəm xərcləmək, digər yollarda 2 milyon dirhəm xərcləməkdən daha fəzilətlidir, daha üstün. Məsələn, insan eləyə bilər, aylıq gəlirinin bir hissəsini imama məxsus eləsin. Hətta 1%-ni. İnsan 1%-lə fəqir olmur. İnsan 1%-lə kasıb olmur. O zaman imamın xüsusi olaraq inayətini, diqqətini özünə cəlb edəcək. Düzdür ki, 1%-lə insan kasıb olmur. Amma imam görəcək ki, sən öz gücün miqdarında onun yolunda pul xərcləyir. İmamın yolunda pul xərcləmək, maddi formada rabitə qurmaq, imamla dostluğu artıran amillərdən. İndi birdən kimsə imama məxsus olan pulu mənimsəyərsə necə? Məsələn, xums imamın malıdır. Birdən insan xumsunu verməzsə, İmama məxsus olan pulu mənimsəyərsə, burada hansı dostluqdan söhbət gedə bilər? Yəni, əgər boynumuzda vacib olan maddi mövzu varsa, xums kimi, imama məxsusdursa, mütləqdir ki, bunu imamın yolunda verək. Xülasə, biz qazancımızın çox az bir miqdarını imamət yolunda xərcləməklə, İmam Zamanın yolunda xərcləməklə, İmam Zamanla rabitəmizi möhkəmləndirə bilərik, İmam Zaman əleyhissalamla dostluğumuzu qüvvətləndirə bilərik. Allah Taala bizi İmam Zaman əleyhissalamın dostlarından qərar versin. Assalamu aleykum və rəhmətullahi və bərəkatuhu.